Lənkəranda bıçaqlanma baş verib. Hadisə ötən gecə təqribən saat 22:30 radələrində rayonun Rıvo kəndi ərazisində Şadlı Saraylarının birində keçirilən toy məclisində qeyd alınıb. 19 yaşlı İlkin Teymurov və 34 yaşlı Ramin Əzizov toy məclisinə dəvət olunub. Həmkəndlilər bir yerdə yeyib içdikdən sonra məclisi tərk ediblər. Bu zaman onlar arasında adi bir siqaret üstündə düşən söz-söhbət münaqişəyə çevrilir. Bu zaman Ramin Əzizov dostu İlkin Teymurova bıçaq zərbəsi endirərək hadisə yerindən uzaqlaşır. Toydan çıxanlar İlkini qan içində olduğunu görərək onu Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırıblar. O dərhal əməliyyata götürülüb, üzərində 3 saata yaxın əməliyyat aparılıb. Həkimlərin sözlərinə görə bıçaq zərbəsi İlkin Teymurovun mədəsini zədələyib. Lənkəran rayon polis şöbəsi əməkdaşları hadisəni törətməkdə şübhəli bilinən Ramin Əzizovun saxlanılaraq istintaqa cəlb olması istiqamətində axtarış tədbirlərini davam etdirir. Hələlik hadisə ilə bağlı hər hansı bir rəsmi açıqlama verilmir. Faktla bağlı Lənkəran şəhər polis şöbəsinin istintaq bölməsində araşdırmalar davam etdirilir. İstintaqın gedişatında hadisənin hansı zəmində baş verməsi məlum olacaq.